Qalaların istiləşməsini nəzərə alan Ekologiya və Təbii Sərvətlər Nazirliyi qabaqlayıcı tədbirlər görməkdədir. Qurum tərəfindən meşələrdə, həmçinin meşə fonduna yaxın sərhəd ərazilərdə baş verə biləcək yanğınların qarşısının alınması istiqamətində işlər aparılır. Havaların isti və quraq keçməsi meşə ərazilərində yanğınların baş vermə ehtimalını daha da artırır. Elə bunu nəzərə alaraq artıq Ekologiya və Təbii Sərvətlər Nazirliyi bir sıra tədbirlər həyata keçirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə Fövqəladə Hallar Nazirliyinin birgə tərtib etdiyi tədbirlər planına uyğun olaraq meşə mühafizə mühəndisləri, meşə bəyləri və yanğın keşikçiləri üçün təlim məşqlər keçirilib. Yanğın təhlükəsi gözlənilən ərazilərdə 658 km uzunluğunda yanğın əleyhinə mineral zolaqlar çəkilib və əvvəlkillərdə çəkilmiş 563 km köhnə zolaqlar təmir edilib. Nazirliyin əməkdaşı Sadiq Salmanov bildirdi ki, meşə yanğınlarına qarşı 79 hektar sahədə budam işləri aparılıb. Bundan əlavə meşə mühafizəsi və bərpası müəssisələri texniki avadanlıqlarla təchiz olunub, növbətçilik təşkil edilib. Yerlərdə taxıl məhsullarının biçini zamanı yanğın təhlükəsizliyi normalarına riayət olunmasına dair fermer və torpaq mülkiyyətçiləri ilə işlər aparılıb. Maarifləndirici lövhələr quraşdırılıb. Yanğınların başlayma səbəbləri iki faktdan ibarətdir. Bunlar birinci taxıl biçindən sonra kövşənlərin yandırılması, ikinci bir amil də odla ehtiyatsız rəftar. Yəni bu iki amil həmişə yanğın təhlükəsi ehtimalı aparılır. Ona görə də istər mərkəzi aparatda, istər də regionda fəaliyyət göstərən müəssisələrdə sütkalıq növbəçiləri təşkil edilmiş, incəmən lazımı texniki avadanlıqlar da təcil edilmişdir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi havaların isti keçməsi ilə əlaqədar əhalini təbiətdə olarkən odla ehtiyatlı olmağa və yanğın təhlükəsizliyi qaydalarına riayət etməyə çağırır.